gülüm indi sevməni, İstərəm dəlicə sevməni. Əsridim sənə bu ömrümü, Təkcə sev, təkcə sev məni. Gəl gülüm indi sevməni, İstərəm dəlicə sev. Bir dəqiqə vaxtınız alınma. Bu oğlan kimdir? Mama, deyir ki, bir dəqiqə vaxtınızı alsam olar. İlk öncə qızımın birinci vaxtını alasın. İkinci telefon nömrəsini alasın. Üçüncü ürəyini alasın. Dördüncü də anan deyən qızı gedib alasın. Gəl düş qabağıma görüm, ha. Məni həsridim sənə bu ömrümü. Təkcə sev, təkcə sev məni.